YouTube kanalımıza abone olun. Mexanacı Cavid Babaşovun narkotik vasitəyə görə həbs olunma görüntüləri yayılıb. Oxu ağzını əldə etdiyi görüntülərə görə üzərinə baxış keçirilən zaman onun çantasından 206 gram narkotik vasitə və elektron tərəzi aşkar edilib. Sosial şəbəkələrdə yayılan iddialara görə Cavid Babaşov dediyi meyxanaya görə saxlanılıb. Lakin videoda görünür ki, Cavid Babaşov narkotik vasitəni çantasından çıxararaq polisə təqdim edir. Eyni zamanda onun davranışları, mimikası, əlinin üstü və üzündəki yaralar narkotik vasitə aludəçisi olmasından xəbər verir. Qeyd edək ki, Cavid Babaşova Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham elan edilib və o, təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunaraq barəsində həbs qəti imkan tədbiri seçilib. Narkotik vasitə təqdim Tez tez o, bir şey yapmışım ki, bağlamışım.